Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun istəkli televiziya tamaşaçılarımız, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və həmişə bizimlə birlikdə olan, xaricdə yaşasalar da qəlbləri hər an Azərbaycanla döyünən əziz həmvətənlərimiz. Salamlayırıq sizi. Ənənəsinə sadiq qalan Mən Azərbaycanlıya Milli Birlik yarışması efirdədir. Azərbaycanımızı tanımaq və tanıtmaq üçün yenidən birlikdəyik. Bugün siyazən intellektualları vətənimizlə bağlı suallarımıza cavab verəcəklər və qalibiyyət uğrunda mübarizə aparacaqlar. Bu bilik mübarizəsində biz hər bir siyazən təmsilçisinə uğurlar arzulayırıq. Yarışmamıza start veririk, amma ilk öncə gəlin intellektuallarımızla tanış olaq. Beləliklə, tanışlıq. Məhəmməd Əliyev. Lalə Şirinova Elşad Babayev Samir Səmədov Çinarə Rəsulova Rəşad Balayev Mirzə Dadaşov Ləman Ağayeva Agil Qasımlı və Emin Məmmədov Əziz tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildirirəm. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var.
Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz. Bu qədər. İndi isə əziz iştirakçılarımız, mən sizə oyunumuzun, yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Oyun zamanı mən hər turun qaydaları haqqında sizə məlumat verəcəm, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm, vaxt getdi deyirəm, studiyada zil səs səslənir. Bax bu səs. Və bu zil səsindən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə iştirakçı bura dəvət olunacaq və biz oyun turumuza keçəcək. Şərtlər aydındırsa, aydındırmı şərtlər? Elə isə diqqətli olun, seçim sualı səslənir. Bugünkü yarışmamızın seçim turlarımızın sualları siyasətlə bağlı olan suallardır, onu da qeyd edeyim. Siyasən rayonu şərqdən hansı böyük coğrafi obyektlə həmsərhəddir? Vaxt getdi. Elşad Babayev birinci olub. Elşad, buyurun cavabınız. Mənim fikrimdə bu Xəzər dənizi. Bəli, bu Xəzər dənizidir, düzdür. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Elşad Babayevdir. Elşad, buyurun. Elşad, xoş gördük. Uğurlar arzulayırıq sizə və gəlin təqdimatdan başlayaq. Buyurun. Salam, mən Elşad Babayev. 2001-ci ildə Siyazan şəhərində anadolu olmuşam. Hal-hazırda Siyazan şəhər məktəbinin Cəfər Cabbarlı adına bir sal məktəbinin 11-a sinifində oxuyuram. Maraqlarım futbol oynamaq, boş vaxtlarımda intellektual verilişlərə baxmaq və tarixi şəxsiyyət haqqında maraqlı məlumatlar toplamaqdır. Tarixi şəxsiyyətlər haqqında məlumat toplamaqdır. Misal üçün, hansı tarixi şəxsiyyət? Şah İsmayıl Xətai, daha çox. Bundan uzun əsən deyərlər. Aydındır. Nəsə, Şah İsmayılın ən yəni həyatından maraqlı faktlardan nə deyə bilərsiniz? 14 yaşında taxta çıxmışdır. O, Şəhər Qızılbaş tərəfdarı olmuşdur və çoxlu ətrafında müridlər yığmışdır ki, bu da 1500-cü ildə Cavanı döyüşündə Şirvanşah hökmdarı birinci Fəxri Səhər məğlub edir. 1501-ci ilin payızında isə taxta oturur 14 yaşında. Lap yaxşı. Elşad, sizə uğurlar arzulayırıq və oyun turumuzun şərtləri. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə siz 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındır mı? Elə isə gəlin keçək mövzu seçiminə. Tarix və etnografiya. Tarix və etnografiya. Elşad tarix və etnografiyanı seçdi və biz Elşadla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Birinci sual. Mənşəcə Rəbiyə adlı ərəb tayfasından olan bu sülalənin nümayəndələri Şirvanşahlar dövlətini idarə etmişdi. Ədəbiyyatlarda bəzən Yezdilər sülaləsi adlanan bu sülalə hansıdır? Vaxt getdi. Buyurun, Elşad, vaxt bitdi. Məzədlər sulaləsi. Məzədlər? Niyə belə bu qədər fikirləşdiniz? Dəqiqləşdirdiniz. Məzədlər, düzdür. Növbəti sual. Qaraqoyunlu Can Şahın əmri ilə Təbrizdə Göy Məscid neçənci ildə tikilmişdir? 1465. 1465. Tamamilə doğrudur. Avtomatik olaraq cavab veririz. Və üçüncü sual tarix və etnografiyadan. 837-ci il, avqustun 26-sında Bəz qalası uğrunda son döyüşlər başladı. Bəz qalasının müdafiəsinə Babəkin etibarlı və cəsur sərkərdəsi olan bu şəxs başçılıq edirdi. Sözü gedən bu sərkərdə kimdir? Babəkin qardaşı Adin və ya Aydın. Düzdür. Belə, tarixlə aranız yaxşıdır.
Amma tarixdə, tarix və etnografiyada cəmi 3 sual var, mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Elşad dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Fikri burada, bizim yanımızda idi. Bu cümlədə əlavə hansı cümlə üzvünə aiddir? Vaxt getsin. Vaxt getdi. Cavabınız. Mənim fikrimdə bu fikri burada idi, bizim yanımızda idi, xəbər fikirləşirəm. Xəbər fikirləşirsiniz. Fikirləşirsiniz, yoxsa cavab verirsiniz? Hı-hı. Sizin iki köməyiniz də var. Amma indi kömək sizə lazım deyil, çünki bu xəbərdir, düzdür. Növbəti sual. Əvəzliyin hansı məna növü digər nitq hissələri ilə yanaşı əvəzliyin özünü də əvəz edə bilir? Sual əvəzlikləri. Hə? Sual əvəzlikləri. Yenə avtomatik bir cavab. Sual əvəzliyidir, düzdür. Və üçüncü sual, adətən bizdə üçüncü sual, bu mövzuda ədəbiyyat sualıdır. Sual belədir. Bu, İlyas Əfəndiyevin avtobioqrafik xarakterli əsəridir. Əsərin qəhrəmanı Çoban Ərşad, təbii, maraqlı obrazdır. Əsər 1981-ci ildə povest janrında yazılmışdı. Bu, hansı əsərdir? Vaxt getsin. Vaxt getdi. Belə, bu hansı əsərdir, Elşad? Variantınız var? Var, kömənə götürürüm. Kömək götürürsünüz. Buyurun, bilən varsa? Orxan Kərimov, Turizm və Mezmət Universiteti 1-ci kurs. Mənim fikrimcə bu, üç atılan povestidir. Orxanın fikrincə bu povestin adı üç atılandır. Qəbul edin. Qəbul edirsiniz. Biz də qəbul etdik. Bu üç atılan povesti haqqında heç məlumatınız yoxdur, yadınıza gəlmir. Keçən keçmişdə yadımdan çıxmışdı adı. Orxana təşəkkürümüzü bildirək. Bu, üç atılan polistidir, düzdür. Belə, vəziyyət əslində, Elşad, bu qədər də pis deyil. Yox, pis deyil. Bu ikinci mövzu idi. Ümumi mövzu. İndi üçüncü mövzunu seçməliyik və... Ümumi. Ümumi. Elşad ümumi mövzunu seçdi. Biz Elşaddan ümumi mövzulu oyunumuzu davam etdiririk. Sual, görüntülü sualdır. Gəlin izləyək. Həm səsli, həm də görüntülü. Elşad, izlədiyiniz fragmentdə bəstəkar Fikrət Əmirovun simfonik əsərləri səslənir. İfa edən isə Üzeyir Hacıbəyli adına Dövlət Simfonik Orkestridir. Bəs dirijor kimdir? Vaxt getdi. Buyurun, cavabınız. Köməkdən istifadə edirsiniz. Köməkdən istifadə edirsiniz. Kim? Uşaq. Fərd Mehdiyev, Mədəniyyət və İncəsənət Universiteti 1-ci kurs. Mənim fikrimcə bu Niyazidir. Fərid deyir ki, Mədəniyyət və İncəsənət Universitetinin
tələbəsi deyir ki, bu Niyazidir. Qəbul edirsiniz. Fərid deyir ki, Mədəniyyət və İncəsənət Universitetinin tələbəsi deyir ki, bu Niyazidir. Qəbul edirsiniz. Çinarə xanım da sizə kömək eləməyə cəhd edirdi, amma mən imkan vermədim, çünki bu qeyri-qanuni bir kömək idi. Niyazi haqqında, belə bir dirijor haqqında məlumatınız heç yoxdur. Böyük bizim həm dirijorumuz, həm bəstəkarımız, həm də neçə il ərzində Leningradda, deməli, Mariya Marinski teatrının baş dirijoru olmuş bir şəxsdir. Üzeyir Hacıbəyovun, Hacıbəylinin qohumudur və Müslüm Maqamayevin də qohumudur. Çox məşhur bir insan, bir şəxsiyyətdir. Onu tanımamaq əslində düzgün deyil. Bu Niyazidir, düzdür. Çox sağ olun. Belə, növbəti sual. Sual belədir. Toxay Məmmədov və Ömər Eldarovun birgə əməyi sayəsində yaradılan bu heykəl Akademik Milli Dram Teatrının qarşısında yerləşir. Sözü gedən bu heykəl hansıdır? Vaxt keçsin. Vaxt getdi. Əslində o qədər belə asan suallar düşürsünüzsə, siz də cavab verə bilmirsiniz. Asan sual. Vaxt bitdi. Deməli, Akademik Milli Dram Teatrının qarşısında, az dramanın qarşısında bir heykəl var. Bu kimin heykəlidir? Dram Teatrının qarşısında. Bəli, Dram Teatrı. Dram Teatrı parda yerləşdiyini bilirsiniz? Xeyr, burada qalmıyor. Ay, siz... Aydındır. Yəni, Bakıda olanda yolunuz düşmür, bu keçmir. Beş mərtəbə adlanan bir yerdə. Nahtabanın heykəlini oradaysan? Yox, bir dəqiqə. Dram teatrı. İki fən arasında qalmışam ikisindən. İki variant arasında. Hansılardır o variantlar? Zəfər Zəhbalı. Cavabınız? Ya da Zəfər Zəhbalı deyirəm. Olduğu Cəfər Zəhbalı. Aa, mənim bir çarəm yoxdur, sizin variantınızı qəbul eləməliyəm. Variantınız... Nəsib? Mən belə başa düşdüm ki, Elşad. Axıncı adı. Siz yalnız hazırlaşdığınız, keçdiyiniz fənləri bilirsiniz, belə deyək. Bu isə ümumi mövzu, sizin yəni, dünya görüşünə aiddir. Yəni, başqa biliklərinizi yoxlamaq üçün nəzərdə tutulub. Siz dediniz ki, internetdə maraqlı tarixi şəxsiyyətlər haqqında məlumat yığırsınız. Tarixi şəxsiyyətlər. Tarixi şəxsiyyətlər. O tarixi şəxsiyyətlər verdiyiniz məlumat da, yəni kitabda olan məlumat idi. Yaxşı olardı ki, siz yəni, əlavə, hansısa kitabda olmayan, dərsliklərdə olmayan məlumatlarında biləsiniz. Siz Cəfər Cabbarlı dediniz. Cəfər Cabbarlının heykəli Bakıda var. Amma o, Dəmiryol vağzalı deməli, meydanında yerləşir, 28 may metro stansiyasının yanında. Natavan heykəli, Natavan heykəli. Natavan demişdim, aydın. Natavan dediniz, Natavanın heykəli Azərbaycan kinoteatrının qarşısında. Bu isə Toxay Məmmədov və Ömər Eldarovun deməli, layihəsi əsasında birgə əmək sahəsində yaradılan heykəl Füzulinin heykəlidir. Füzuli. Bəlkü, Məhəmməd Füzulinin. Bu bir faktoloji sualdır. Ümumi mövzu da belədir. Mən kifayət qədər vaxt verdim. Siz onu tanımırsınızsa, bilmirsinizsə bu faktı heç cürə cavab verə bilməyəcəksiniz. Çox təəssüf, Elşad. Çox təəssüf, amma üzülməyin, çünki bu oyundur. Oyunda hər şey olur, eləmi? Uğurlar sizə. Çox sağ olun. Əziz tamaşaçılar, biz sizə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. 15-ci əsrə aid olan bu türbə Siyazən rayonu ərazisində yerləşir. Qədim Şıxlar kəndinin qalıqlarından qərbdə kənd qəbristanlığının içərisindədir. Türbə
uçulub dağılmışdı. Səfəvi şeyhlərindən birinin adını daşıyan bu qədim abidə hansıdır? Vaxt getdi. Mirzə Dadaşov birinci olub. Mirzə? Mənim fikrimcə bu Şeyx Səfi türbəsidir. Kimin? Şeyx Səfi türbəsi. Səhvdir cavabınız. Vaxt getdi. Samir Səmədov birinci olub. Samir, buyurun. Mənim fikrimcə bu Şeyx Heydər türbəsidir. Şeyx Heydər türbəsi deyirsiniz. Bəli. Düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Samir Səmədovdur. Samir, buyurun. Samir, xoş gördük. Təbrik edirəm sizi. Oyun turundasınız. Uğurlar arzulayırıq sizə. Və təqdim edeyim özünüzü. Mən Səmədov Samir. 2001-ci ildə Siyazan şəhərində anadan olmuşam. Hal-hazırda Cəfər Cəbbarlıların 1 saat tam orta məktəbinin 11-ci sinifində təhsil alıram. Maraqlarım daha çox. Musiqi marağım var. Musiqi ilə məşğul olmuşam. Boş vaxtlarımda da ki, tarixi şəxsiyyətlərin həyatı maraqlanıram. Samir, dediniz ki, musiqi ilə məşğul olmuşdunuz. Hansı alətdə? Qarmon. Qarmon. İndi də yəni ifa edə bilirsiniz. Yüksək səviyyədə yoxsa belə? Normal. Normal, aydındır. Təəssüflər olsun ki, qarmonumuz yoxdur. Belə yoxlayardıq. Siz də göstərərdiniz öz məharətlərimizi. Samir, oyun turumuz haqqında məlumatınız var. Gəlin mövzu seçiminə keçək. 5 bir-birindən gözəl mövzularımız var. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Onu soruşmadım. Siz hara hazırlaşın? Neçənci qrupa? Üçüncü qrupa. Üçüncü qrupa. Tarix və etnografiya. Samir tarix və etnografiyanı seçdi. Biz Samirdən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Rəvvadilər dövləti neçənci ildə yaranıb? Vaxt getdi. Necə? 981-ci ildə. 981-ci ildə. 981-ci il, düzdür. Növbəti sual. Uzun Həsən Osmanlı və Teymurilər səviyyəsində hökmdar olduğunu göstərmək məqsədi ilə hansı titulu qəbul etmişdi? Sultan titulu. Sultan titulu. Düzdür. Və üçüncü sual. Bu şəxs 19-cu əsrin 30-cu 50-ci illərində Rus ordusunda kapitan rütbəsində şər dillərindən tərcüməçi işləmişdi. Onun Qubalı Fətəli xanın həyatı adlı iri həcmli məqaləsi vardı. Söhbət kimdən gedir? Vaxt getdi. Kömək götürürsünüz. Buyurun, bilən varsa? Versiya 70%-lik bir versiya var. Gəlsin mi? Götürək. Fərid Mehdiyev, Mədəniyyət və İncəsənət Universiteti. Olsun Abbas Qulağa Bakıxanov. Abbas Qulağa Bakıxanov kapitan rütbəsində Rus ordusunda şərq dillərindən tərcüməçi işləmişdi və onun Qubalı Fətəli xanın həyatı adlı iri həcmli məqaləsi vardı. Belə bir versiya səsləndi. Çox sağ olun. Qəbul edək, başqa versiyam yox. Qəbul edirsiniz? Başqa. Onu da biz də qəbul edək də, Bakı xanın versiyasını. Elə mi? Qəbul edək. Qəbul elədik. Samir, bu İskəndər bəy Hacinskidir. Təəssüf. İskəndər bəy Hacinski. Belə. Samir, uğurlar sizə. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Bu çay Siyazən rayonunun ərazisindən axaraq Xəzər dənizinə tökülür. Çayın adı insanın valideynlərindən birinin adı ilə eynidir. Sözü gedən bu çay hansıdır? Vaxt getdi.
Agil Qasımlı birinci olub. Agil, buyurun. Mənim fikrimcə bu Atacay. Hı? Atacay. Atacay deyirsiniz. Bəli, bu Atacaydır, düzdür. Növbəti iştirakçımız Agil Qasımlıdır. Agil, buyurun. Agil, uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və özünüzü təqdim edin. Salam, mən Qasımlı Agil. 2001-ci ilə Siyazan şəhərində anadan olmuşam. 2007-ci ildə Siyazan şəhər Mükəmmil Şüvədində 2 saylı tam orta məktəbin 1-ci sinifində daxil olmuşam. Hal-hazırda 2 nömrəli məktəbin 11-ci sinifində təhsilimi davam etdirirəm. Boş vaxtlarımda daha çox futbolla maraqlanıram, musiqiyə qulaqlanıram. Futbolla maraqlanırsınız. Oynayırsınız, yoxsa maraqlanırsınız? Yox, belə baxmaq yani. Baxmaq. Azarkeşdim. Hansı komanda Azarkeşdə edirsiniz? Barcelona. Hı? Barcelona. Barcelona, İspanya. Yaxşı komandadır. Uğurlar sizə də, Barcelonaya da. Agil, gəlin keçək mövzu seçiminə birbaşa. Buyurun. Coğrafiya. Coğrafiya. Agil coğrafiyanı seçdi, biz Agilindən coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu göl Naxçıvan çayın qolu olan Kükü çayın mənbəyində 2500 metr yüksəklikdə yerləşir. Gölün adının ilk 3 hərfi insanın yaşaması üçün vacib olan bir komponentin adı ilə eynidir. Sözü gedən bu göl hansıdır? Vaxt getdi. Maraqlı və sadə sualdır. Cavabınız varsa? Kömək götürmək istəyirəm. Kömək götürmək istəyirsiniz. Gəlsin, kömək eləsin xanım. Of. Buyurun. Nəzəfova Gülbəyaz, Siyazan şəhər 3 saylı tam orta məktəb 11-ci sinif. Mənim fikrimcə bu Qanlı göldür. Qanlı, adınız necə oldu? Gülbəyaz. Qanlı göl, qəbul eləyəcə mi? Qanlı göl deyirsiniz. Və bu komponent nə komponentdir? Qan. Qan. Qan insanın yaşaması üçün vacib olan bir şeydir, elə mi? Bu qanlı göldür, düzdür. Çox sağ olun. Növbəti sual. Böyük və kiçik Qafqaz dağlarında mezozoy yaşlı süxurlar yayılıb. Bəs Kür Araz ovalığında hansı eranın süxurları geniş yayılıb? Vaxt gedməsin, kaynazoy yaşlı süxurlar. Kaynazoy? O açıqlı, yəni ətraflı... Dördüncü dövr. Ha? Dördüncü dövr. Qəbul elədim. Paleogen, neogen və dördüncü dövrləri. Kaynozoy, düzdür. Növbəti sual. Respublikamızda olan iqtisadi coğrafi rayonlardan sahəsinə görə birinci yeri Aran, ikinci yeri Gəncə, Qazax rayonları tutur. Bəs sahəsinə görə üçüncü yerdə olan iqtisadi coğrafi rayon hansıdır? Vaxt getdi. Sayəsinə görə 3-cü yerdə olan iqtisadi coğrafi rayon hansıdır? Kömək götürək. Kömək götürək. Kömək götürək. Kömək eləyən yoxdur. Asıl suallardır, düşürsünüz. Siz də coğrafiyanı bilirsinizsə, bunu bilməlisiniz. Agil, buyurun. Aran, Gəncə, Qazax və üçüncü yerdə sahəsinə görə? Naxçıvan. Naxçıvan deyirsiniz, eləmi? Hə? Nə olsun Naxçıvan? Qəbul elədim. Bu iqtisadi coğrafi rayon üçüncü yerdə olan sahəsinə görə. Şəki Zaqatalıdır. Şəki Zaqatalı. Təbii. Şəki Zaqatalı. Bilmirdiniz onu, yoxsa bilirdiniz? Sahəsinə görə. Təəssüf. Uğurlar sizə, çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza.
Sual belədir. Bu dağ Siyazan rayonu ərazisində yerləşir. Hündürlüyü dəniz səviyyəsindən təxminən 441 metrdir. Adının son 6 hərfi insanın bədən üzvlərindən birinin adı ilə eyni olan bu dağ hansıdır? Vaxt getdi. Lalə Şirinova. Lalə xanım, cavabınız? 5 barmaq dağı. 5 barmaq dağı deyirsiniz. Bəli, bu 5 barmaq dağıdır, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Lalə Şirinovadır. Lalə xan, buyurun. Lalə xan, xoş gördük. Uğurlar sizə. Çox sağ olun. Və buyurun, təqdim edin özünüzü. Mən Şirinova Lalə, 11-ci sinifdə oxuyuram. Siyazan Şəhər Cəfər Cabbarlı adına 11-ci sinif humanitar təmayilli sinifdə oxuyuram. Bu qədər. Boş vaxtlarımda dərs oxumadım. Artıq xarici ölkə ədəbiyyatlarını öyrənməyə çox xoşlayıram. Xarici ölkə ədəbiyyatını, maraqlarını. Siz haraya hazırlaşırsınız? 3-cü qrupa. 3-cü qrupa. Lalə xanım, gəlin mövzu seçiminə keçək və baxaq. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Lalə xanım tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Azərbaycan Atabəylər Eldənizlər Dövləti neçənci ildə yaranmışdı? Bax, getməsi 1136-cı ildə. 1136-cı ildə, düzdür. Növbəti sual. 1829-cu ildə Salyan balıq vətəgələri əsasında yaradılan kommersiya şirkəti hansı idi? Vaxt getdi. 1829-cu ildə Salyan balıq vətəgələri əsasında yaradılan kommersiya şirkəti hansı idi? Variantınız var, Lalə xanım. Amma köməyiniz var. Kömək götürürsünüz. Buyurun, Orxan. Orxan Kərimov, Azərbaycan Turizm və Menecment Universiteti 1-ci kurs. Mənim fikrimcə bu, Salyan Xəzinə Qayyumluğu. Orxanın fikrincə bu şirkətin adı Salyan Xəzinə Qayyumluğu idi. Qəbuldu. Razılaşırıq. Bu kommersiya şirkəti Salyan Xəzinə Qayyumluğu idi. Düzdür, çox sağ olun. Mən belə başa düşdüm ki, Lalə xanım, o kommersiya şirkəti haqqında sizin heç bir məlumatınız yox idi. Növbəti sual. Muş döyüşündə məğlubiyyətdən sonra Qaraqoyunlu əmirləri Maku qalasında həbsdə saxlanan bu şəxsi azad edərək hökmdar seçdilər. Canşahın oğlu olan bu şəxs 1467-1468-ci illərdə qısa müddətlik hakimiyyətdə oldu. Söhbət kimdən gedir? Bax, getməsə Həsən bəy. Necə? Vaxt getməsin, Həsən bəy. Həsən bəy. Qəbul edirəm, Həsən Əli kimi də tanınır, qəbul edirəm, düzdür. Bu üçüncü sual idi tarix və etnografiyadan. Bu mövzu bitdi və növbəti mövzuya keçək. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Lalə xanım dil və ədəbiyyatı seçdi. Biz Lalə ilə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bütün, hər, filan sözləri əvəzliyin hansı məna növünə aiddir? Bax, gəlməsin, təyin əvəzliklər. Təyin əvəzliklər. Tamamilə doğrudur. Növbəti sual. Onu da bilirəm ki, zəhməti sevən xoşbəxt olar. Bu tabeli mürəkkəb cümlə budaq cümlənin hansı növündədir? Bax, gəlməsin, tamamlıq budaq cümləsi. Tamamlıq budaq cümləsi, düzdür. Və üçüncü sual. İlyas Əfəndiyevin bu kitabı 1945-ci ildə çapdan çıxmışdı. Kitaba 1941-44-cü illərdə yazılan Durnanın günahı, Qoca tarını çaldı, Qarı dağı, Çi bir poema kimi hekayələr daxil edilmişdi. Bu kitab necə adlanır? Vaxt getdi.
təzad təşkil edən iki sözdən ibarətdir. Yəni antonimlərdir. Belə də demək olar. İlyas Əfəndiyev yaradıcılığı ilə tanışlığınız var? Var, məşğələ keçmişdim, hazırlıqda keçmişdim. Onu keçən ilə keçmişdim də. Bu ilə məktəbdə keçdim, keçəcəyik elə. Amma yadımda heç nə qalmayıb. Ha, iki dəfə keçmişdiniz. Bir dəfə keçmişəm. Bir dəfə keçmişdiniz. İndi yadımızda qalmayıb heç nə. Sizin bir köməyiniz qalıb, Lalə xanım. Ha? Necə? Kömək götürürsünüz. Fərd Mehdiyev, Mədəniyyət və İncəsənət Universiteti 1-ci kurs. Mənim fikrimcə bu sülh və müharibədir. Sülh və müharibə. Yəni siz razılaşırsınız. Kömək versiyayla. Qəbul edeyim? Qəbul elədim. Sülh və müharibə. İlyas Əfəndiyevin belə bir əsəri var mı? Belə bir kitabı var mı sülh və müharibə? Onu keçmişsiniz. Dediniz ki, İlyas Əfəndiyevin yaradıcılığı ilə tanıdım. Amma heç yadınızda qalmayıb. O qədər yadınızda qalmayıb ki, siz razılaşdınız ki, sülh və müharibə kimi onun bir kitabı var. Bu Lev Tolstoyun belə bir kitabı var. Hərb və sülh. Sülh və müharibə yox, hərb və sülh. İlyas Əfəndiyevin kitabı isə Aydınlıq Gecələr adlanır. Aydınlıq Gecələr. Aydınlıq işıqdır, səhərdir, gecə isə qaranlıqdır. Mən ona görə sizə bu ipucunu verdim. Dedim ki, bu təzad var orada, antonimlərdir. Təəssüf, Valə xanım. Uğurlar sizə, çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual. Siyazən İnzibati rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getdi. Məhəmməd Əliyev birinci olub. Məhəmməd, buyurun. Mənim fikrimcə Quba Xaçmaz. Quba Xaçmaz. Siyazən İnzibati rayonu Quba Xaçmaz iqtisadi coğrafi rayonun tərkibində yerləşir. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Məhəmməd Əliyevdir. Məhəmməd, buyurun. Məhəmməd, xoş gördük. Necəsiz? Əhvalınız? Yaxşıdır mı? Çox sağ olun. Uğurlar sizə və buyurun təqdim edin özünüzü. Mən Əliyev Məhəmməd, 2001-ci ildə Siyazan şəhərində anadan olmuşam. Siyazan şəhəri 1 nömrəli Cəfər Cabbarlı adına məktəbin 11-ci sinifində oxuyuram. 2-ci ixtisas qrupu üzrə hazırlaşıram. Maraqlarım daha çox idman və coğrafi məlumatlar məlumatlar. Bir də iki nolları baxmaq. İdman haqqında siz yalnız məlumatları toplayırsınız, yoxsa məşğul olursunuz? Yox, idmanla məşğul olam. Hansı növünə? Əli belə həvəskar fərdi. Yəni, tenajor zalında. Yüngül atletik. Yoxsa ağır atletik. Aydındır. Məhəmməd, sizə uğurlar və gəlin mövzu seçiminə keçək. Coğrafiya. Coğrafiya. İkinci qrupa hazırlaşırsınız, coğrafiyanı seçdiniz. Məhəmməd coğrafiyanı seçdi və biz Məhəmmədlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Cənub meyvəçiliyi, püstə, əncir, zeytun üzrə ixtisaslaşan iqtisadi coğrafi rayon hansıdır? Meyvəçiliyi üzrə... Vaxt getsin. Getsin. Vaxt getdi. Cənub meyvəçiliyi, püstə, əncir, zeytun üzrə ixtisaslaşan iqtisadi coğrafi rayon... Bu meyvəçiliyi üzrə. Cənub meyvəçiliyi. Cənub rayonlarından söhbət edin. Cənub meyvəçiliyi. Buyurun, Məhəmməd. Mənim fikrimcə Abşeron. Abşeron. Bəli, bu Abşerondur, düzdür. Növbəti sual. İllik yağıntının mümkün buxarlanmaya nisbətinə əsasən hesablanan əmsal necə adlanır? Vaxt edməsin, rütubətlənmə əmsalı. Rütubətlənmə əmsalı. Düzdür. Və üçüncü sual. Bu yasaqlıq 1961-ci ilin noyabrında Salyan və Qaradağ rayonlarının ərazisində yaradılmışdı. Yasaqlığın yaradılmasında əsas məqsəd bu ərazidəki ceyranları və digər heyvanları, köçəri və oturaq quşları qoruyub artırmaqdır. Bu yasaqlıq hansıdır? Vaxt getdi.
xəritədə yasaqlıqları yoxdur. Onların yani məqsədləri eynidir demək olar. Vaxt bitdi, Məhəmməd. Bu hansı yasaqlıqdır? Dəqiq bilmirəm, səhv eləyə bilərəm. Ona görə kömək edir. Versiyanız var? Versiya, bəlkə də ola bilər Salyanın özü. Dəqiq yox da, yəni. Dəqiq fikrim yoxdur. Ona görə köməkdən. Kömək götürmək istəyirsiniz. İstəyiniz yaxşıdır. Kömək eləyən. Amma kömək eləyən yoxdur. Hə, yoxdur kömək eləyən. Bax, belə bir vəziyyət yarandı Məhəmməd. Nə kömək eləyən var, siz də deyəsən çətinlik çəkirsiniz cavab verməkdə, eləmi? Niyə coğrafiyanı seçdiniz, Məhəmməd? Bilərəm, amma ki, yasaqlıq düşdü. Yasaqlıq biraz... Yasaqlıqları bilmək lazım deyil, yəni bu coğrafiya aid deyil, yoxsa... Onları bilmək lazımdır, amma ki... Bu imtihanlarda yasaqlıqlar da suallar düşür, eləmi? Deməli, faydalı məlumatdır. Beləliklə cavabınız varsa? Olsun, Hirkan. Hirkan olsun. Hirkan təbiət yasaqlığı. Qəbul eləyim? Elədim. Hirkan harada yerləşir, Məhəmməd? Bu səhərdən xəritəyə baxırsınız. Hirkan harada yerləşir? Hirkan Milli Parkı Şamaxı Pirquludu Şamaxı. Pirqulu Şamaxı? Şamaxı da Pirquludur. Hirkanın yerini dəyə bilmirəm. Ama ona görə dedim ki, bəlkə ora çıxar. Onda coğrafiyanı o qədər də yaxşı bilmirsiniz mənimlə. Bu, Bəndovan dövlət təbiət yasaqlığıdır. Hirkan isə cənub zonasındadır. Bu isə Salyan və Qaradağ rayonların ərazisindədir. Bəndovan, tanış gəlirmi sizə bu yasaqlıq? Tanış gəlmir hətta. Deməli, yaxşı oxumursunuz coğrafiyanı. Oxumuşam, nəsə. Biliklərinizi təkmilləşdirin, çox təəssüf. Bəndovan dövlət təbiət yasaqlığıdır. Məhəmməd, yəni, bilikləri də təkmilləşdirmək heç də pis şey deyil. Uğurlar sizə, çox sağ olun, buyurun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Siyəzən rayonunda 1992-ci ildən fəaliyyət göstərən və hal-hazırda ayda bir dəfə nəşr olunan İctimai Siyasi qəzet hansıdır? Vaxt getdi. Ləman Ağayeva birinci olub. Ləman xanım. Çıraq qala. Çıraq qala. Səhvdir cavabınız. Vaxt getdi. Çinarə Rəsulova. Çinarə xanım. Mənim fikrimcə bu Çıraq qəzətidir. Çıraq qəzətidir. Bəli, bu Çıraq qəzətidir. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Çinarə Rəsulovadır. Çinarə xanım, buyurun. Çinarə xanım, necəsiz? Yaşamsın, necəsiz? Sağ olun. Uğurlar sizə. Sağ olun. Gəlin təqdim edin özünüzü. Mən Rəsulova Çinarə 2000-ci ildə Siyəzən şəhərində dünyaya gəlmişəm və hal-hazırda Cəfər Cəbbarlı adına bir sayı tam orta məktəbin 11-ci sinifini təhsil alıram. Xoş baxımda musiqiyə ulaşmağa xoşlayıram. Hələ hazırlaşırsınız? Üçüncü qrup üzrə hazırlaşıram. Üçüncü qrupa, üçüncü qrup üzrə. Yəni, ixtisasınız nə olacaq? Arzunuz? Müəllim olmaqdır. Müəllim olmaqdır. Nə müəllim olmaq istəyirsiniz? Azərbaycan dili və ədəbiyyat müəllimi. Lap yaxşı. Çinarə xanım. Onda dil və ədəbiyyatı yaxşı bilməlisiniz, eləmi? Buyurun, seçə bilərsiniz. Dil və ədəbiyyat. Çinarə dil və ədəbiyyatı seçdi. Biz Çinarə ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Qədim dayı özünü naçəlnikin divanxanasına çatdırdı. Süleyman Rəhimovdan bir sitatı. Bu nümunədə yer zərfliyi nə ilə ifadə olunmuşdu? Vaxt getdi. Qədim dayı özünü naçəlnikin divanxanasına çatdırdı. Yer zərfliyi nə ilə ifadə olunmuşdu?
nümunədə yer zərfliyi nə ilə ifadə olunmuşdu? Cinara xanım, vaxt bitdi çoxdan. Bir dəqiqə bundan əvvəl. Mübtəda. Mübtəda ilə. Əminsiz? Köməyiniz də var. Mübtəda. Mübtəda. Bu, axırıncı dəfə soruşuram. Qəbul eləyim, yoxsa kömək götürürsünüz? Eləyim. Elədim. Siz əllərinizi salın, zəhmət olmaz. Naçalnikin divanxanasına. Bu nədir? Naçalnikin divanxanasına. Bu nədir? Yox, sizdən soruşmuram. Bu kömək istəmədiniz. Mən də artıq qəbul eləmişəm mübtəda cavabınızı. Sadəcə aydınlıq gətirmək istəyirəm. Naçalnikin divanxanasına nədir? Dəyişdirməyəm artıq. Yox. Yox, nədir o? Qədim dayı özünü naçalnikin divanxanasına çatdırdı. Naçalnikin divanxanasına nədir o? Təhlil eləyin də cümləni. Nədir bu? Yer zərfliyidir. Nə ilə ifadə olunub? Üçüncü növ. Necə? Üçüncü növ. Üçüncü növ təyini söz birləşməsi ilə. Mübtəda hansıdır burada? Qədim dayı. Qədim dayı. Mən qədim dayını soruşmurdum. Mən yer zərfliyini soruşmurdum. Eləmi? Yer zərfliyi də naçalnikin divanxanası, yəni məkan yeridir. Bu isə üçüncü növ təyini söz birləşməsidir. Mən sizə dedim, bəlkə kömək götürək. Bir üç, dörd dəfə deyəsən, dediniz, yox mübtədadır. Ona görə də elə birinci sualdan çox təəssüflər olsun ki, oyunumuzu tərk edirsiniz. Təşəkkürlər. Buyurun. Bu da bugünkü oyunumuzun sonu istəkli televiziya tamaşaçılarımız. Bugünkü oyunu bax belə bitirdik. Siyazən rayonunun intellektualları 2-ci Respublika çempionatımızı çox təəssüflər olsun ki, qalibsiz tərk etdilər. Bu o deməkdir ki, bugün Siyazən təmsilçilərinə nəsə mani oldu. Bu, bəlkə həyəcandır, bəlkə sadəcə onlar bilikləri təkmilləşdirməli, daha çox oxumalıdırlar. Amma düşünürük ki, bu bir dərsdir və inanırıq ki, növbəti oyunlarda, növbəti yarışmalarda Siyazən iştirakçıları bundan bir nəticə çıxarıb yaxşı oyun nümayiş etdirəcəklər. Bugünlük isə bu qədər. Gələn həftə görüşənə dək hələlik.